kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram. Bizi izlediğiniz. Avqustun 23-də Tiver vilayətində özəl təyyarəsinin parçalanması nəticəsində həlak olan Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojinin meydi dünən səhər çağı regional məhkəmə tibb ekspertiza bürosunun morguna yerləşdirilib. Amma bir qədər sonra məlumat yayılıb ki, Prigojinin cəsədi oğurlanıb. Dəfn mərasimləri üzrə agentliyi isə bu xəbəri inkar edib. Heç kim onu oğurlamayıb. Meyidi oradan oğurlaya bilməzlər. Belə şayələrə inanmayın deyə agentlikdən bildirilib. Tiver vilayətinin Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən də meyidin morqdan oğurlanmasının mümkün olmadığı vurğulanıb. Axmaq şayələrdir. Bizə belə bir məlumat daxil olmayıb. Ölülərlə bağlı bütün məsələlərə istintak komitəsi baxır. Amma düzünü deyim ki, bizə buna görə heç kim zəng vurmur, nəsə soruşmur. Qurumun səlahiyyətlisi deyib. Bundan öncə Marş Telegram kanalı məlumat yaymışdı ki, telefon dələduzları müntəzəm olaraq Tiver polisinə zəng edərək Prigojinin meydinin morqdan yoxa çıxdığını deyirlər.